Onun gönderdiği top tehlikeli değil. Gaydan top Stasevic ve 1-0 42. dakikada Belarus millisi hesabı açılıyor. Stasevic'in zerbesine Kamran Ağayev reaksiyon verdi ama o top Maxim Medvedev değil ve kapıdan geçir. Burada hafta golü yoktu çünkü Stasevic'in zerbesinden sonra top onsuz da kapı istikametine getirdi. Ve hatta Kamran belə emin değilim ki o toxunuşla topu meydandan uzaqlaşdırmışdı. İndi burada hafta gol kimi titrsılar qəbul göstərildi. Ama tekrarına bakmak lazımdır. İstənilən halda 42. dəqiqədə Belarus millisi zamanı düşen toplara nəzarətsiz qalırdı. Millimiz baxın iki xəttin arasında orada büyük boşluq. Stasevic bomboşdu, heç kim onu saxlamır. Bu zərbə bəlkə də Kamranın toxunuşu topun meydandan çıxmasına şərait yaradacaqdı. Şəhriyar da yaxşı qəbul eləyə bilmədi, amma hər halda top son anda